أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Şübhəsiz ki, möminlərin, yəhudi, nəsrani və sabilərdən Allaha və axirət gününə iman gətirənlərin və yaxşı iş görənlərin mükafatı öz Rəbbi yanındadır. Onlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. İman gətirənlərin, ha belə yəhudi, sabi və nəsranilərdən Allaha və axirət gününə iman gətirib, yaxşı iş görənlərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Şübhəsiz ki, qiyamət günü Allah möminlər, yəhudilər, sabilər, xaçpərəslər, atəşpərəslər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir.